Bir nəfər gəlirdi ki, mən namazı istəyirəm tez bazar qurtarım, tez bazar qurtarım, neyniyim? Dedim, adətən rükuda, səcdədə nə duası deyirsən? Mən Sübhanə Rabbiyəl azimi və bihamdi. Bir dəfə deyirsən, deyirəm, deyirəm 7 dəfə de. 9 dəfə de. Çoxdur. Ta o vaxta qədər ki, sən rükuya getdin, içində sənə deyən var, ha, qalx, tez elə, qurtar, tez elə. Ta o səsini kəsənə qədər. Onun əksini elə. Bu süst olan adamlar var, halbuki hədisimiz də var da, münafiqin namazı süst olar. Hələ bu qorxuzur, xəbərdarlıq edir ki, birdən münafiq olarsan ha. Namaza bu cür nə süst yanaşma, namaza bu qədər laqeyd olma. Əvvəlindən gərək bu işə elə başlayasan ki, dəstəmazı da o sevgi ilə alasan.